Bildiniz artık, faktiki kapalı seçilmiş bu məhkəmə prosesində siyasi sipariş yerine getirildi. Heç bir günahı olmayan, heç bir cinayet törətməmiş Niyaməddin Əhmədov 13 il müddətinə azadlıqdan məhrum edildi. Ağır, haqsız, qanunsuz, ədalətsiz, vicdansız cəzadır, amma təəccüblənmədik. Biz bilirik ki, Azərbaycanda artıq belə bir idarə etmə formalaşıb ki, yeganə məqsədi öz korrupsioner sistemini, zorakı repressiv sistemini qoruyub saxlamaqdan ötürü vicdanlı insanları repressiyaya məruz qoymaqdır. Niyaməddin bəy birinci deyil bu haqsız cəzanı görür, amma indiyə qədər bir qayda olaraq heç nədən günahsız yerə insanlar 3 il, 5 il müddətinə azadlıqdan məhrum edilirdilər. İndi bu yeni bir mərhələdir. Azərbaycan cəmiyyətini qorxutmaq istəyirlər. Həm də açığı burada bir mesaj da var. Əslində Azərbaycan hakimiyyəti həm ölkə ictimai rəyi tərəfindən, həm beynəlxalq korrupsiya ifşaları ilə sıxışdırılmış durumdadır. Belə uzun müddətli cəzalarla güya mesaj vermək istəyir ki, bunlar hələ uzun müddət hakimiyyətdə olacaqlar. Ona görə də heç də elə şey yoxdur. Azərbaycan xalqı artıq bir mənalı şəkildə üz çevirib bu rejimdən və inşallah elə bir fürsət yaranacaq ki, xalqın iradəsi hakim olacaq. Niyaməddin bəyin neçə il azadlıqdan məhrum edilməsi fərq eləmir. Onsuz da o müəyyən bir müddətdən sonra azadlığa çıxacaq. O 13 il olmayacaq, bunu bir mənalı şəkildə deyə bilərəm mən sizə. Və indiki müddətin, məhkəmənin elan elədiyi müddətin heç bir dəxli yoxdur. Müəyyən bir müddətdən sonra bütün siyasi məhbuslarımız azadlığa çıxacaq və Azərbaycanımız da azadlığa çıxacaq. Bu bir fədakar mübarizə dövrüdür ki, azərbaycanlılar hal-hazırda isə Niyaməddin bəy bu fədakarlığı göstərir. Əgər o da başını salıb aşağı, öz şəxsi həyatını yaşasaydı, dövləti üçün, milləti üçün azadlıq istəməsəydi, mərdlik nümayiş etdirməsəydi, cəsarət nümayiş etdirməsəydi bu yolda, başını salıb aşağı milyonlardan biri kimi sıradan həyatını yaşayardı. Amma Niyaməddin bəy mövqə qoydu ortalığa, iradə qoydu ortalığa və bir fenomen yaratdı. İndi öz aləmlərində güya qorxu yaratmaq istəyirdilər Niyaməddin bəyin bu şəkildə ağır cəzalandırılması ilə. Amma mən sizə tam əminliklə deyə bilərəm ki, sosial şəbəkələri monitoring edin, görəcəksiniz ki, əksinə Niyaməddin Əhmədov bir fenomen yaradıb, bütün gəncliyə, azərbaycanlılara mesaj verib ki, mənim kimi cəsur da olmaq olar, mənim kimi prinsipial da olmaq olar, mənim kimi hər cür cəzanı gözə almaq, amma saxta üzə duranlıq etməmək də olar. Əslində Niyaməddin Əhmədov öz təcrübəsi ilə, öz mərdliyi, cəsurluğu ilə ölkədəki saxtakarları utandırır. Qəddar insanları, insafsız insanları utandırır, yaltaqları utandırır, qorxaqları utandırır və utanma lazımdır bu cəmiyyətə ki, biz bu cür indiki acınacaqlı vəziyyətimizdən çıxmaqdan ötürü mütləq utanmalıyıq. Ola bilməz bu qədər ölkədə haqsızlıq olsun, amma bu millət ona susaraq hər şeyi yola versin. Korrupsiya deyirsən, susur. İnsan haqları pozulur, susur. Sosial haqların pozulur, susur. Amma bu bir yerə qədər. Heç bir halda ola bilməz ki, bu daim olsun. Mən Niyaməddin bəyin atasına xüsusi təşəkkür edirəm. Sadə bir insan, heç bir siyasi prosesin içində deyil. Amma özü baxır, görür, şahid olur ki, şəxsən onun övladına münasibətdə hansı haqsızlıq edilir. Onun ailəsi şahiddir ki, heç bir şeydən tam günahsız bir insan necə rejimin qurbanına çevrilir. Və onlar öz diş duruşları ilə Niyaməddin bəyə dəstəkdilər. Niyaməddin bəyin haq mübarizəsinə dəstək verən 10 minlərlə, 100 minlərlə insanın dəstəyi onun üçün önəmlidir. Sizin sayənizdə, Azərbaycanın qədir bilən, cəsur insanlarının sayəsində Niyaməddin bəy də, Əlzamin bəy də, bütün siyasi məhbuslar bilirlər ki, onlar tək deyirlər, onlar nədən ötürü bu qurbanı verdiklərini bilirlər və bilirlər ki, bu qurbanlar boş yerə verilmir. Azərbaycanda azadlıq və ədalət bərqərar olacaq, Niyaməddin bəy də digər məhbuslarımız da azadlığa çıxacaq. Sağ olun. Siz nə deyə bilərsiniz, Niyaməddin bəyin atası olaraq? Onu deyə bilərəm, bu haqsızlıqlar da hakimiyyətin işidir. O, Niyaməddini terrorda cəzalandıran hakimiyyət erməniyə açdı, əsr terroristləri açdı, bıraxdı. Niyaməddini də bu hakimiyyət erməninin acığına gəlir. Yəni, erməninin harfini çıxır demək olar. Belə baxanda bu hakimiyyət erməninin
Niyamədinə belə cəza verilməkdə bu Azərbaycan xalqına Ermənidən qisas, Ermənin qisasına verir. Abi söz mən nə deyim? Bu haqsızlığa nə deyə bilərəm? Abi bir şey ki, əsl terrorçu bizim qazilərimizə, şəhidlərimizə güllə atan livanlı bir Sniperiz xanımı açıb bıraxdı bir ay saxlama. Ancaq belə olaraqdır. Yəni sözünü deyən Azərbaycanın dərdini çəkən, yəni düzdüyü həval eləyən bu olanları da məhbus eləyir, belə ağır cinayətə. Erməni də bıraxır. Bu görkür ki, bu hərəkətindən erməninin qisasını alır. Ayrı bir söz deyə bilir. Nə deyim? Sağ olun. Sağ olun. Allah qapısına. Hürmətli izləyicilər, Nəmədin Əhmədoğlu.